Azerbaycan sosyal-iqtisadi inkişaf xüsusiyyətləri. Bəli, Torpaq mülkiyyət Azərbaycan. formaları. Aha, bəli, torpaq mülkiyyət formaları. Deməli uşaqlar, qeyd etdik ki, 11-ci əsrdən başlayaraq əgər nəzər salacağıqsa bu mərhələyə, deməli Səlcuqlar dövründən baxacağıq. Səlcuqlar dövrünə nəzər salsaq, Səlcuq dövlətinin, Səlcuq daha doğrusu imperiyasının sərhədlərinin Mərkəzi Asiyadan Aralıq dənizinə, Dərbənddən də İran körfəzinə qədər geniş əraziləri əhatə etdiyini görəcək. Yəni bunu əvvəlki dərslərdən öyrənmişik. Və bu böyük bir imperiyanı idarə etmək üçün Səlcuq hökmdarları İqta torpaqları paylayırdılar. Və deməli İqta Səlcuqlar dövründə hərbiçilərə paylanan torpaq mülkiyyət formasıydı və ən aparıcı, əsas torpaq mülkiyyət formalarından hesab olunurdu. Bununla yanaşı, digər torpaq mülkiyyət formaları da öz yerində qalırdı, hansı ki bizə əvvəlki dərslərdən məlumdur. Məsələn, bu vəqf torpaqlarıydı, icma torpaqları, mülk torpaqlarıydı. Amma yeni olan torpaq mülkiyyət forması 11-ci əsr, yəni Səlcuqlar dövründən meydana çıxan yeni torpaq mülkiyyət forması bu uc torpaqlarıydı. Hansı ki imperiyanın ucqar sərhədlərini qoruyan sərkərdələrə verilən torpaq mülkiyyəti idi. Bu torpaqlar uşaqlar, uc torpaqları məşhur Səlcuq əmirlərinə verilirdi. Özü də həmin torpaqlar irsən keçmirdi. Uc torpaqlarının irsən keçməsi qadağan idi. Və 13-cü əsr tarixinə nəzər salsaq, artıq Azərbaycanda kimlərin hökmranlığı dövrü idi uşaqlar? Mongolların. Evet. Mongolların, Ama bəli, bu əvvəlki Mongollar da. dərslərdən, bəli, Hülakülərin doğrudur. Hökmranlığı dövrüydü. Və bu Mongollar dövründə də yeni öyrənəcəyimiz torpaq mülkiyyət formaları var. Məsələn, bunlardan biri Bayrat torpaqlarıydı. Hansı ki bu Bayrat torpaqları deməli sahibsiz qalmış torpaqlarıydı. Bu torpaqlar istifadəsiz qalan daha doğrusu torpaqlarıydı. Və bu torpaqların ən çox paylanılması, deməli siyahıya alınaraq əhaliyə paylanılması, istifadəyə cəlb olunması Qazan xanın hakimiyyət dövrünə təsadüf edir. Deməli, Bayrat torpaqları Hülakilər dövründə hansı torpaq mülkiyyət forması oldu? Daha doğrusu İstifadə. hansı istifadəsiz torpaqlar? Bəli. Uşaqlar, Hülakilər, yəni Moğollar dövrünün digər torpaq mülkiyyət forması bu İncü torpaqlarıdır. Bu torpaqlar xan ailəsinə, xan nəslinə mənsub torpaqlarıydı. Deməli, digər torpaqlar isə, yəni İqta torpaqları, mülk torpaqları olduğu kimi qalırdı. Sadəcə biz yeni yaranmış torpaq mülkiyyət formalarına və yaxud da həmin dövrdə əsas olan torpaq mülkiyyət formalarına bu dərsdə nəzər salırıq. Deməli, 13-cü əsrdə biz yeni öyrəndiyimiz torpaq mülkiyyət forması, daha doğrusu yeni adla öyrəndiyimiz torpaq mülkiyyət formaları hansılar oldu? Bayrat Bayrat İnci. İnci. Bəli, Mongol. Bayratla İnci. Və 15-ci əsr tariximizdə gəlib nəzər salsaq, bu artıq qeyd elədik ki, Ağqoyunlu-Qaraqoyunlu dövlətinin torpaq dövrünə düşən torpaq mülkiyyət formalarından söhbət gedir. Və bu soyurqal torpaqlarıydı uşaqlar. Soyurqal sözünün mənası yəni Ehsan bəxşiş. ehsan, bəxşiş, bəli, ehsan, bəxşiş. Özü Monqol dilindən tərcümədə bu anlamı verir. Və soyurqal torpaqları uşaqlar əvvəlki iqtanın əvəzindən paylanırdı. Yəni iqta torpaqlarının əvəzindən verilirdi. Deməli, soyurqal kimlərə paylanan Askerlere. torpaqlarıydı? Bəli, dövlətə xidmət keçən şəxslərə verilən torpaqlarıydı. Və soyurqal torpaqları irsən keçirdi. Soyurqalın sahibi dövlətə vergi vermirdi. Yəni bir sözlə, soyurqal torpaqlarının vergi toxunulmazlığı hüququ var idi. Amma məsələ burasındadır ki, soyurqalın paylanması Ağqoyunlu dövlətini çox zəiflətmişdi. Çünki soyurqal alan sahibkarlar mərkəzi hakimiyyətə tabe olmurdular. Və bu da dövlətin ümumi qüdrətini zəiflədirdi. Mərkəzləşdirmə prosesinə də mane olurdu. Məhz buna görə də uşaqlar, Səfəvilər dövləti yarananda 16-cı əsrdə onlar soyurqalı başladılar sıxışdırmağa. Çünki
Başa düşdülər ki, soyurqalın mövcudluğu dövlətin mərkəzləşməsinə mane olur. Ona görə də yeni torpaq mülkiyyətinin, siyul torpaqlarının paylanılmasına üstünlük verdilər. Yəni 16-cı əsrdə paylanan torpaq mülkiyyət formalarımızdan biri yeni olaraq meydana çıxan torpaq mülkiyyəti bu siyul torpaqları idi. Siyul da eyni ilə dövlətə xidmət müqabilində verilir. Amma soyurqaldan fərqli olaraq siyul irsən keçmirdi. Bəli, keçmirdi. Və üstəlik deməli, buradan yığılan vergilər hamısı tiul sahibinin özünə qalmırdı. Dövlətə verilirdi buradan toplanılan vergilərin müəyyən bir hissəsi. Tiulun sahibi tiuldar adlanırdı uşaqlar. Məsələ burasındadır ki, biz dedik ki, tiul irsən keçmirdi. Çox nadir hallarda, istisna hallarda yalnız şahın fərmanı olardısa, tiul torpaqları irsən keçə bilərdi. Və məsələ burasındadır ki, şah da hamı üçün o fərmanı vermirdi. Məs tiulun verilməsi, soyurqalın sıxışdırılması səfəvilərin mərkəzləşmə prosesinə kömək olmuşdur. Yəni, belə deyək, təkan vermişdir. Bundan başqa uşaqlar, mən yalnız burada yeni çıxan torpaqlar haqqında söz açdım. Amma o demək deyil ki, məsələn, dövlət torpaqları yox idi və yaxud vəqf torpaqları yox idi. Bunlar qalmaqda idi. Yenə deyirəm dönə-dönə. Hal-hazırda qeyd etdiklərimiz yeni meydana çıxan torpaq mülkiyyət formalarıydı. 17-ci əsrdə uşaqlar yenə də Səfəvilərin hakimiyyət dönəmi davam edirdi və Səfəvilərin hakimiyyəti dövründə öndə gedən əsas torpaq mülkiyyət forması divan və xassə idi. Divan torpaqlarından gələn bütün xərclər dövlət üçün sərf olunurdu. Dövlət xərclərinin ödənilməsinə sərf olunurdu. Ancaq orada xassə torpaqları ki qeyd elədik, bu şaha məxsus, şahın ailəsinə məxsus torpaqları idi. Şahın razılığı ilə müəyyən işlərin xərclərinin çəkilməsi üçün yönləndirilirdi. Deməli, torpaq mülkiyyət formalarından qısaca, yəni hələ ki, yəni qısaca bu qədər. Bu hissədən sualınız var mənə başa düşmədiyiniz, qaranlıq qalan? Xeyr. Yəni, sualınız yoxdur ki, bu hissədə? Xeyr. Yaxşı. O zaman davam edirik, vergilər haqqında danışacağıq və vergilərə də nəzər salsaq, uşaqlar, 11-ci əsrdən, yəni yenidən 11-ci əsrdən 17-ci əsrə qədər ki, mərhələdə Azərbaycanda mövcud olan vergilərə nəzər salacağıq, uşaqlar. Bu deməli, vergilərdən biri Səlcuq İmperiyası dövründə toplanan düşür, yəni onda bir vergisi idi. Bu vergi ilə yanaşı xərac vergisi də toplanılırdı. Yəni Səlcuq dönəmində həm düşür, həm də xərac vergisi toplanılırdı. Düşür vergisi əsasən xas torpaqlarından və iqta sahiblərindən toplanılırdı 11-ci əsr. Deməli, hansı torpaqlardan yığılırdı bu vergi? Xas. Xas. Bəli. Və daha bir yeni vergi, hansı ki, biz bunun adını öncələrdən eşitməmişdik. Bu, alaf vergisi idi. Alafa, ulufə vergisi və yaxud da. Bu sözün hərfi mənası qidaye mənasında işlənilir və Səlcuq dönəmində qaravulda duran şəxsləri saxlamaq üçün, qaravulda duran dəstələri saxlamaq üçün alınan vergi idi. Bundan başqa Səlcuqlar dövründə, deməli, silah bahası, nal bahası kimi vergilər də toplanılırdı. Yəni, Səlcuq dönəmində toplanan vergilər hansılar oldu uşaqlar? Üşür. Silah bahası. Alaf. Alaf, bəli. Nal bahası. Alaf. Aha, alafa, bəli, vergiləri toplanırdı. Daha sonra uşaqlar, 13-cü əsr, yəni bir daha soruşuram, kimlərin ağalığı dövrünə nəzər salırıq? Monqollar. Bəli, Monqolların, Hülakülərin ağalığı dövrünə nəzər salacağıq. Bu mərhələdə Hülakülərin hakimiyyəti dövründə Azərbaycanda tamğa toplanırdı. Bu vergi sənətkarlardan alınan vergi idi. Baç vergisi toplanılırdı. Bu tacirlərdən alınan vergi idi. Hansı verginin kimlərdən alındığına xüsusilə diqqətli olun uşaqlar. Və bir də qopçur vergisi idi.
faktur vergisi ilə uşaqlar, cizye vergisinin bəzən oxşar cəhətləri düşür testlərə. Belə ki, qopçul vergisi əvvəllər köçəri maldarlardan alınırdı. Lakin sonradan həmin bu qopçul vergisi oturaq əhalinin də ödədiyi vergiyə çevrildi və can vergisinin şəklində toplanmağa başladı insanlardan. Deməli, qopçulla cizyənin oxşar cəhəti düşərsə, məncə siz testlərdə çətinlik çəkməyəcəksiniz. Orada cavabımız bizim qeyd eləyəcəyimiz variant nə ola bilər? Can vergisi olmalı. Can vergisi şəklində olması. Amma ilk vaxtlar qopçuru, yəni can vergisi şəklində alınmayıb, toplanmayıb. Qopçur ilk vaxtlar kimlərin ödədiyi vergiydi? Köçəri maldarlardan. Maldarlardan bəli alınan vergiydi, doğrudur. Məsələ burasındadır ki, qopçur vergisi yetərincə ağır idi və xalqın bunu ödəməsi xeyli çətin idi. Ona görə də uşaqlar, Qazan xanın islahatları zamanı, Qazan xanın deməli islahatlarının gedişatında həmin bu vergi, qopçur vergisi tədricən ləğv olundu. Deməli, qopçuru elə hülakülərin öz dövründə Qazan xan tərəfindən aradan qaldırıldığını biz görə bilirik. Tamğanı bir daha qeyd edirəm. Tamğa daha doğrusu sizdən soruşmaq istəyirəm. Kimlərdən alınan vergi oldu? Sənətkarlardan. Aha, bac oldu tacirlərdən. Bəli, qopçuru da dedik. Yəni, 15-ci əsr vergilərinə uşaqlar nəzər salsaq, yəni bir sözlə gəlirik qaraqoyunlu, ağqoyunlu dönəmində toplanan vergilərə. Həmin bu vergilər uşaqlar mal cəhət, bəhrə, çoban bəyi vergisi idi. Mal cəhət məhsuldan toplanan vergi idi. Bəhrə isə suvarma suyuna görə alınan gəlir vergisi idi. Çoban bəyi isə çox məncə asada, adada nəzər salsaq, bu verginin kimlər tərəfindən ödəndiyini məncə siz o dəqiqə bilirsiniz artıq. Çobanlar. Bəli, maldarlardan doğrudur. Otlaqlardan istifadəyə görə verilən vergidir. Həmin bu vergi. Uşaqlar, deməli 15-ci əsrin vergiləri mal cəhət, bəhrə, çoban bəy kimi vergilər hesab olunur. Gəldik məsələ burasındadır ki, bu dövrdə Həsən Padşah, yəni Ağqoyunlu dövlətindən danışırıqsa, mütləq biz Uzun Həsənin qanunnaməsinin adını çəkməliyik. Yəni, qanunnaməsi ilə o, bu, hətta bir şey qeyd edeyim uşaqlar, bu qanunnamə yalnız Ağqoyunlu dövləti dövründə qüvvədə olmayıb. Hətta Səfəvilər dönəmində də bütün 16-cı əsr boyunca həmin bu qanunnamə qüvvədə olub. Və Uzun Həsənin bu qanunnaməni tərtib etməsi ilə vergi islahatı keçirdiyini də görürük. Sənətkarları, tacirləri vergidən azad eləyir. Yəni, Uzun Həsənin qanunnaməsində sənətkar və tacirlərin vergidən azad edildiyini biz görürük. Uzun Həsənin uşaqlar, həmçinin qeyd eləyim ki, nəvəsi Gödəy Əhməd olub. Həmin onun nəvəsi də vergi islahatı keçirən Azərbaycan hökmdarları sırasındadır. Bu arada uşaqlar, ekranda siz vergi islahatı keçirən hökmdarlarımızın adlarını görürsünüz. Qazan xan qeyd elədik, hətta hansı verginin ləğv olunduğunu, hansı verginin ləğv eləmişdi dedik. Qopçuru, bəli. Uzun Həsənin adını çəkdik, qanunnaməsi var idi dedik və sənətkar tacirləri dedik vergidən azad eləmişdi. Bir də uşaqlar, mən bir şey deyim, Uzun Həsən tamğa vergisində ləğv etmək istəyib. Amma bu sadəcə cəhd olub buna. Tamğanı tam ləğv edə bilməyib. Tamğanın ləğvi Şah I. Təhmasibin adı ilə bağlıdır. 1565-ci ildə Təhmasib tərəfindən tamğa vergisi ləğv olunmuşdur. Mən burada Gödəy Əhməd adının üstündə dayanmaq istəyirəm bir neçə dəqiqəlik. Uşaqlar, Gödəy Əhməd qeyd etdik ki, Uzun Həsənin nəvəsi idi və Gödəy Əhmədlə bağlı bir şey də qeyd edeyim ki, Uzun Həsənin oğlu Uğurlu Məhəmməd 1474-cü ildə öz atasına qarşı Şirazda qiyam qaldırmışdı. Və bu qiyamdan sonra artıq Uzun Həsən, belə deyək, bu qiyamı yatırır, oğlu isə Şirazı tərk edir, qaçır Osmanlı sarayına. Və Osmanlı sultanı Mehmetin qızı ilə evlənir. Uğurlu Məhəmmədin
Osmanlı Sultanının kızıyla olan nikahından dünyaya gələn uşaqdır. Məhz həmin bu Əhməd. Ki tarixdə ona Gödək Əhməd deyirdilər. Gödək Əhməd 15-ci əsrin 90-cı illərində Ağqoyunlu taxtını ələ keçirir, hakimiyyətə gəlir və 15-ci əsrin sonlarında vergi islahatı keçirir. Bu vergi islahatı nədən ibarət idi? Deməli, o dedi ki, bir tərəfdən Osmanlı sarayına, Osmanlıya qohum idi. Yəni, məşhur bir şəxsiyyətin kimin nəvəsi idi? Deməli, kimin nəvəsi olur? Fatih Sultan Mehmet. Bəli, Fatih Mehmet'in nəvəsi idi. Digər tərəfdən uzun Həsənin nəvəsi idi və onun elə bil ki, idarə etmə təcrübəsi Osmanlıya əsaslanırdı. Osmanlının dövlətçilik təcrübələrinə əsaslanırdı. Və məhz buradan yola çıxaraq Gödək Əhməd vergi islahatı keçirir. Şəriətdə olmayan 20-dən çox vergini də ləğv edir. Amma soyqal torpaqlarını da istəyir ki, məhdudlaşdırsın, sıxışdırsın. Çünki o başa düşürdü ki, soyqalın olması Ağqoyunlu üçün təhlükədir. Amma təəssüflər olsun ki, bu siyasəti uğursuzluqla nəticələndi. Və elə Gödək Əhmədin özünün bu siyasətinə qarşı ölkədə bəzi qiyamlar baş verdi. Qiyamların elə birində də Gödək Əhməd öldürüldü. Bir sözlə, islahatları yarımçıq qaldı. Təhmasibin islahatı haqqında danışdıq və Şah 1-ci Abbasın dövrünə nəzər salsaq, Şah Abbas da vergi sahəsini həmişə diqqət mərkəzində saxlayıb və onun dövründə bəzi şəhərlər vergidən azad edilib. Mən soruşmaq istəyirəm, əvvəlki dərslərimizdə keçmişik. Şah Abbas hansı şəhəri vergidən azad eləmişdi? Ordubad. Bəli, Ordubad şəhərini vergidən azad eləmişdi. Doğrudur. Və Səfəvilər dövlətində növbəti vergi islahatına cəhd göstərən 17-18-ci əsrdə vergi islahatına cəhd göstərən şəxs bu Sultan Hüseyn idi. Ümumiyyətlə, onun dövründə Səfəvilər dövləti böhran mərhələsində idi, böhran dövrü yaşayırdı. Sultan Hüseyn ölkənin boş qalmış xəzinəsini doldurmaq üçün 1699-cu ildə 1702-ci illər ərzində insanların əmlakını siyahıya aldı və vergiləri artırmışdı. Düzdür, onun məqsədi xəzinəni doldurmaq idi, amma bu tədbirlər nəticə vermədi. Daha da ölkədə bu ağır vergi siyasəti gətirib xalq üsyanlarına çıxardı. Bura qədər sualınız var, uşaqlar mənə. Nə isə başa düşmədiyiniz ki, orada bir də dayanım, həmin hissəni yenidən sizə izah eləyim. Sualınız var, başa düşmədiyiniz, qarışıq qalan? Xeyr, xeyr. Yoxdur, yaxşı. O zaman davam eləyirik. Sözümüz sosial-iqtisadi həyatdır, torpaq mülkiyyət formalarından danışdıq. Daha sonra vergilərdən danışdıq. İndi isə diqqətli olaq, uşaqlar şəhərlər hissəsini də bəzən şagirdlər qarışdırır. Bu hissədə bir qədər Yəni, mövzunun bu izahında diqqət olaq. Uşaqlar, Səfəvilər dövlətinin, daha doğrusu, Səlcuqlar dönəmindən nəzər salsaq, 11-ci əsrdən başlayaraq, Azərbaycanda bu dövrdə Səlcuq dönəmində vahid ölçü, çəki, pul sistemləri tətbiq olunmuşdu. Bu da şəhər həyatının canlanmasına müəyyən təsir göstərmişdi. Sənətkarlığın, ticarətin inkişafına təsir göstərmişdi. Azərbaycan şəhərləri beynəlxalq ticarət yolları üzərində yerləşirdi. Bu da bu şəhərlərin sürətlə inkişafına öz təsirini göstərirdi. Ki, bu hansı şəhərlər idi? Məşhur şəhərlərimiz Gəncə, Dərbənd, Naxçıvan, məsələn, Beyləqan, Şamaxı bu kimi şəhərlər idi, amma hər şəhər uşaqlar öz xüsusiyyətləri ilə seçilirdi. Məsələn, Təbriz şəhəri toxuculuq mərkəzi idi. Hal-hazırda siz xəritəni görürsünüz uşaqlar. Aha, mən qeyd etdikcə xəritə üzərində də işarə eləmək istəyirəm ki, sizin diqqətiniz cəmlənsin ekrana. Deməli, Azərbaycanın toxuculuq mərkəzi hesab olunan şəhər xalçaları ilə məşhur idi. Bu hansı şəhər oldu? Təbriz şəhəri.
Təbriz şəhəri hansı dövlətlərin paytaxtı olub uşaqlar? Zəvvadirə. Bəli, daha hansı dövlətlərin? Qaraqoyunlu. Ülakülərin də bəli. Qaraqoyunlu, Ağqoyunlu doğrudur. Bəli, Səfəvilərin paytaxtı olub. Deməli, paytaxt olması da bu şəhərin inkişafına təbii ki, öz təsirini göstərir. Digər şəhərlərimizdən biri, dedik ki, Gəncə şəhəri idi. Xəritədə yerinə nəzər salaq. Görürsünüz mü hazırda Gəncəni mən mavi rənglə işarələmişəm. Hə. Görünür ekran. Mən. Aha. Gəncə şəhəri. Gəncə uşaqlar Azərbaycanın deməli ipək istehsalı mərkəzlərindən biri idi. Həmçinin məşhur silah istehsalı mərkəzi hesab olunurdu. Gəncə uşaqlar haqqında bir şey də qeyd edeyim. Əvvəlcə sizdən soruşum. Görüm xatırlayırsınız mı öncəki dərslərimizdən? Gəncə şəhəri hansı dövlətin paytaxtı olub? Şəddadilərin. Bəli, Şəddadilərin və unutmayın, Səlcuq canişinliyinin də mərkəzi olub. Deməli, Gəncənin mərkəz olması onun inkişafına öz təsirini göstərib. Həm də ümumiyyətlə Gəncə həmişə xüsusi diqqət mərkəzində olub. Niyə? Çünki siz əgər xəritəyə nəzər salsanız, hansı deməli o belə deyək, dövlətlə sərhəddə yerləşirdi? Osmanlı. Xristiyan dünyası yaxınlığında deyir, mühüm dayaq məntəqəsi idi, strateji qala idi. O deməli tez-tez gürcülərin hücumlarına məruz qalırdı. Ona görə də Azərbaycan hakimləri həmişə Gəncənin möhkəmlənməsinə diqqət yetiriblər. Gəncədə zəlzələ baş verir. Bunu da əvvəlki dərslərdən öyrənmişik. Sizdən soruşacağım. Neçənci ildə idi uşaqlar bu zəlzələ? Gəncə zəlzələsini xatırlayırsınız neçənci ildə olduğunu? 1139-cu ildə, bəli. Və üstəlik Monqol yürüşlərindən də Gəncə şəhəri əziyyət çəkən şəhərimiz idi. Lakin sonradan bərpa olunmuşdu. Səfəvilər dövründə də uşaq. Necə işitmirəm? Bütün 11-17 üçün olur bunlar. İpək silah olması, məsələn, kətan pambıq olması. Hə, deməli, ipək mərkəzi olması, bəli, silah istehsalı mərkəzi olması, bəli, orta əsrlər xüsusən klassik feodalizm dövrləri üçün keçərlidir. Cahan, klassik feodalizm. Yəni, neçənci əsrlər? 11-15. Bəli, 11-15-ci əsrlər üçün. Və uşaqlar, bir də Gəncə haqqında bir şey də qeyd edeyim. Ekran görünür mü uşaqlar? İndi bəy. Bəli. Yəni, xəritəni görürsünüz də, elə mi? Bəli. Aha, yaxşı. Uşaqlar, bir də Gəncə haqqında onu da qeyd edək ki, Səfəvilər dövlətinin bəylər bəyliklərindən birinin də mərkəzi Gəncə idi. Hansı bəylər bəyliyin mərkəzi idi? Qarabağ. Bəli. Qarabağ bəylər bəyliyinin də doğrudur. Mərkəzi Gəncə şəhəri idi. Təbriz hansı bəylər bəyliyin mərkəzi idi? Cənub. Cənub bəylər bəyliyinin doğrudur. Digər iki bəylər bəylik haqqında da o zaman soruşuram. Hansı qaldı, hansı bəylər bəyliklər qaldı? Çuxurstər, bəli. Mərkəzi hansı şəhər idi? İrəvan. İrəvan, bəli. Və digər bəylər bəylik də? Şirvan. Bəli. Mərkəzi? Şamaxı. Şamaxı şəhəri idi, bəli. Davam edirik uşaqlar Azərbaycan şəhərləri ilə. Digər məşhur şəhərimiz Dərbənd idi. Dərbənd daha çox məşhur idi. Öz kətan parçaları, kətanı, pambıq parçaları ilə məşhur idi. Beyləqan və Naxçıvana gəldikdə isə, Beyləqan və Naxçıvan isə daha çox dulusçuluq mərkəzi kimi tanınırdı. Amma Naxçıvan bilirsiniz, həm də hansısa dövlətin paytaxtı olub. Atabəylər. Atabəylərin paytaxtı olub. Bəli. Bir də uşaqlar, bayaq mən Səlcuq canişinliyinin mərkəzi olaraq hansı şəhərin adını çəkdim? Gəncə. Gəncənin adını çəkdim, düzdür. Və
Və Beyləqan da həmçinin, unutmayın, deməli Gəncə, həm də Beyləqan Səlcuq canişinliyinin mərkəzləri, daha doğrusu, bəli, paytaxtlarından mərkəzlərindən biri olur. Daha sonra qaldı bizim qeyd etmədiyimiz Şamaxı haqqında məlumat. Şamaxı da, deməli, həm hansı dövlətin paytaxtı olub? Şirvanşahların paytaxtı olub. Bəli, sonradan da Səfəvilər dövründə dedik ki, Şirvan bəylərbəyliyinin mərkəzi idi. İpəyi ilə, ipək istehsalı ilə məşhur idi, metal işlənməsi ilə məşhur idi Şamaxı şəhəri. Yəni, Azərbaycan şəhərləri haqqında qısaca məlumatlara baxdıq. Bu şəhərlər müharibələr zamanı dağıntılara məruz qalırdı, amma sonradan yenidən bərpa edilirdi. Uşaqlar, mən sizə bir dənə sual vermək istəyirəm. Bu sual da şəhərlərimizlə bağlıdır. Məşhur Qeysəriyyə bazarı hansı şəhərimizdə yerləşir? Təbrizdə yerləşir. Tərlan, əslində mən bir şey deyim, sən orada yanlış ifadə işlətmədin. Qeysəriyyə bazarları bəli Azərbaycanın bir neçə bölgəsində olub, Ordu, Badi, İravan, Naxçıvan bölgəsində rast gəlinib. İlk olaraq biz bu bazarı 15-ci əsrdən başlayaraq oxuyuruq. Harda? Təbrizdə. Mən bilmək istəyirəm, bəs Təbrizdə bu bazarın salınması kimin adı ilə bağlıdır? Uzun Həsən. Bəli, Ağqoyunlu hökmdarı Uzun Həsənin adı ilə bağlıdır və sonradan çox məşhurlaşır, yaxın Orta Şərqin ən böyük bazarlarından birinə çevrilir. Deməli, uşaqlar, bu şəhərlər hissəsindən sualınız var mı hal-hazırda? Yoxdur. O zaman davam edirik. Uşaqlar, şəhərlərdən danışanda biz mütləq şəhərlərin əsas sakinlərindən də danışmalıyıq. Bu, sənətkarlar və tacirlərdir. Şəhər deyən kimi, çünki şəhərlər hamısı sənətkarlıq, ticarət mərkəzidir. O dəqiqə ağlımıza da, yəni sənətkar ticarət mərkəzi olaraq şəhərlərin əsas simaları olan sənətkar tacirlər gəlir. 13-14-cü əsrdə sənətkar birlikləri əxilik adlanırdı. Deməli, əxilik nədir uşaqlar? Sənətkar birlikləri. Amma neçənci əsrdədir? Əsrinə diqqət yetiririkmi? 13-14. Bəli. Qardaşlıq deməkdir. Sənətkarların yaratdıqları birlik idi. Və nədən bu birliyi yaratmışdılar? Buna zərurət nədən yaranmışdı? Uşaqlar, Monqol işğalları dövründəki sənətkarlar çox əziyyət çəkirdi. Bu səbəbdən də bu işğallar zamanı, deməli, sənətkarlar öz siyasi mənəvi birliklərini yaratmışdılar 13-14-cü əsrlərdə. Və bu birliklər vasitəsilə özlərini, belə deyək, hücumlardan, feodalların təzyiqindən qoruyurdular. Ancaq uşaqlar 17-ci əsrdə isə sənətkar birliyi, bu artıq əxilik adlanmırdı. Ekranda görürsünüz, nə adlanırdı? Əsnaf. Bəli, əsnaf adlanırdı. Deməli, siz diqqətli olacaqsınız testlərdə xüsusilə. Yəni, əxilik və əsnafın oxşarlığı bu sənətkar birliyidir. Amma dövrlər fərqlidir. Əxilik 13-14-cü əsrlərdə, əsnaf isə 17-ci əsrdə olan sənətkar birliyidir. Və uşaqlar, 17-ci əsrdə sənətkarlar 3 qrupa bölünür. 3 qrupa bölünürdü və görürsünüz ekranda. Deməli, 3 qrup, birincisi uşaqlar, əsnafda birləşənlər. Yəni, əsnafı qeyd etdik. Nədir əsnaf? Sənətkar birliyi. Bəli, müəyyən təşkilatlarda deməli birləşənlər. İkincisi, sərbəst fəaliyyət göstərənlər, yəni müstəqil fəaliyyət göstərənlər. Üçüncü də feodal emanatxanalarında çalışanlar. Məsələ burasındadır ki, məhz üçüncü qrupun güzaranı çox ağır idi. Onlar həm feodala vergi verirdilər, həm də dövlətə vergi ödəyirdilər. Və sənətkarlardan şəhərlərdə danışdıq. Tacirlər haqqında da istəyirəm qısaca danışaq.
tacirlər deyən ticarət barədə danışaq. Tacirlərin başında, tacir birliklərinin başında dururdu Məlik-i Tüccar şəhərlərimizdə. Həmin bu Məlik-i Tüccar, uşaqlar, şəhərdə sağlam rəqabətin ticarət sahəsində sağlam rəqabətin getməsinə və dövlət vergilərinin bölüşdürülməsinə nəzarət edirdi. Və Azərbaycanın bəzi hökmdarları ticarətə qayğı göstəriblər, çünki bu dövlətin inkişafını təmin edir. Məsələn, bu hökmdarlardan biri Məlik Şah idi. Deməli, Səlcuq hökmdarı Məlik Şahın dönəmində tacirlərin üzərinə qoyulan vergilər azaldılmışdı. Deməli, Qazan xanın dövrünə nəzər salsaq, Qazan xanın dövründə də həmçinin ticarət sahəsinə diqqət yetirilib. Qazan xanın islahatlarını biz öncəki dərslərdən keçmişik. Hansı islahatları, o ticarət barədə islahatını istəyirəm, siz deyəsiniz mənə. Karvan saralar. Yollarda karvan saralar. Bir dəqiqə, yamlar axı rabitə islahatına aiddir. Ticarətdən bağlı islahatı uşaqlar nə ola bilər? Usi dəstələr, o ticarət qorumaq üstü dəstələr. Və bir də, deməli, bəli, Tərlanlar müvəqqətən mən eşitim. Vahid ölçü, çəki sistemlərinin tətbiq olunması, bunlar da var idi. Müvəqqətən səhv eləməsə, doğrudur. Tərlan, sən də deyən doğrudur. Bəli, karvanları quldur baskılarından qorumaq üçün xüsusi dəstələr də, deməli, onları müşahidə edirdi. Doğrudur, bəli. Daha sonra qeyd elədik ki, Şah Təhmasib, ekranda siz görürsünüz adlarını, 1-ci Abbasın, 2-ci Abbasın, Şah Süleymanın dövründə ticarətə xüsusi diqqət yetirilib. Müxtəlif xarici dövlətlərlə, Almanya, İspanya, İngiltərə ilə ticarət əlaqələri saxlanılırdı. Xüsusilə uşaqlar bir hissəni nəzərinizə çatdırmaq istəyirəm. Şah Təhmasibin dövründə İngilislərlə əlaqələr yaradılmışdı. Məqsəd Səfəvi ipəyinin satışını təşkil etmək idi. Amma bəs Təhmasibin, yəni Səfəvilərin İngilislərlə yaxınlaşması bizim qonşumuz olan dövlətlərdən birinin xoşuna gəlmədi. Sizcə bu hansı dövlət ola bilər? Rusiya. Bəli, Rusiyanın xoşuna gəlməmişdi. Və Rusiya İngilis tacirlərinin Azərbaycan bazarlarına ayaq açmasına imkan vermədi və hətta Səfəvilərlə onlar arasında imzalanan, bu, onların Moskva şirkəti var idi, həmin şirkət arasında imzalanan müqavilə də sonradan ləğv olundu. Yəni, bir sözlə İngilis tacirləri Azərbaycan bazarlarına çox da nüfuz edə bilmədilər. Və 17-ci əsrdə artıq dünyada baş verən dəyişikliklərlə əlaqədar biz oxuyacağıq Azərbaycan ticarətinin, Səfəvi ticarətinin geriləməsini. Mən sizdən soruşmaq istəyirəm, çünki ümumi tarixdən artıq keçmişik. 17-ci əsrdə hansı dəyişiklik olur ki, bu bizim ticarətimizə mənfi təsir göstərir? Coğrafi kəşflər. Coğrafi kəşflərin nəticəsində nə baş verir? İpək yolu zəifləyir. İpək yolu tənəzzülə uğrayır. Ay, sağ olun. Bəli, İpək yolu tənəzzülə uğrayır. Doğrudur. Dərsimizin izahatı bu qədər. Görürsünüz ekranı. Bəli. Deməli, uşaqlar, ekranda biz görürük burada doğru və yanlış qutusunu. Doğru və yanlış qutusu. Ekrana çıxan ifadələrin səhv yoxsa doğru olduğunu seçəcəyik. Diqqətli olaq. Deyir ki, Beyləqan şəhəri Səlcuq canişinliyinin mərkəzi idi. Aysun, niyə bilərsən? Doğru. Doğru, baxaq. Tarlan deyir, 1474-cü ildə Ağqoyunlu dövlətində qiyam olmuşdu. Uğurlu bəy. Uğurlu bəy. Uğurlu qiyam. Yəni, doğrudur. Aha. Bu sualıma istəyirəm, cavab versin Fatimə. Üşür xas torpaqlarından toplanırdı. Yanlış məncə. Yanlışdır. Aha, Fatimə. Görürsən, qutuya getmədi. Çünki... Doğru.
Aha, bəli, doğruydu. Üşür xas torpaqlarından toplanan vergi idi. Davam edirik. Deməli, Tiyol deyir, 15-ci əsrdə meydana çıxan torpaq idi, torpaq mülkiyyəti idi. Yanlış. Yanlış, çünki neçənci əsrdə meydana çıxan? 16-cı əsrdə. Aha, sonra bir saniyə. Aha, Səbri Səbrilərin dini mərkəzi idi. Yanlış, Ərdəbil idi dini mərkəzi. Ərdəbil idi, bəli, dini mərkəzi. Deməli, bu yanlış cavabdır. Soyurqal qida mənasını verir. Xeyr, yanlış. Yanlışdır, bəs soyurqal sözü mənası nədir? Bəxşiş. Bəli. Deməli, bu ifadə yanlışdır. Soyurqal Səfəvilərin mərkəzləşməsinə mane olurdu. Yanlış. Doğru. Ağqoyunların mərkəzləşməsi. Ağqoyun doğru. Cahan, yaxşı. Soyurqal Ağqoyunların mərkəzləşməsinə mane olurdu. Elə Səfəvilər də bunu bilirdilər deyə soyurqalın öz mərkəzləşmə siyasətinə mane olmaması üçün onun yerə hansı torpaq mülkiyyət formasına tətbiq etdilər? Tiyulu. Deməli, bu ifadə doğru ifadə olur. Yanlış olur. Gəncə Şirvan bəylər bəy. Necə? Mərkəzləşmiş idi də Səfəvi, ona görə deyil. Axı, bu yaranan kimi mərkəzləşmiş olmadı Cahan. 1501-ci ildə yaranmağa başlayanda, dövlət yaranmağa başlayanda mərkəzləşmə prosesi bir qədər uzun prosesdir. Bu bir ilə başa gələn proses deyil axı. Bax, Səfəvi dövlətinin mərkəzləşməsini Şah İsmail başlatdı. Amma tamamlayan kim oldu? Təhmasib. Bu bir uzun müddət gedən bir proses idi. Və həmin o prosesdə də bir neçə illər davam edib və atdıqları addımlardan biri də o olub ki, soyurqal torpaqlarını məhdudlaşdırsınlar. Aydın oldu, yoxsa qaranlıq qaldı yenə? Bəli, aydın. Aha, çalışaq qaranlıq qalmasın. Çünki indi qaranlıqdırsa, imtihanda zülmətdir uşaqlar. Ona görə çalışaq qaranlıq olmasın. Gəncə deyir ki, Şirvan bəylərbəyliyinin mərkəzi idi. Çamaxıydı, səhvdir. Aha. Şamaxıydı, doğrudur. O zaman bu ifadə səhv ifadədir. Afərin uşaqlar. Mürvət burada dəstədirsə, əsnaf burada deyir tacir birliyidir. Düzdür, Mürvət? Sənətkar birliyi. Əsnaf tacir birliyi deyil. Nədir? Sənətkar birliyi. Yanlış oldu. Deməli, bu ifadə yanlışdır. Alaf Səlcuqlar dövründə Qarabulda duran şəxsləri təmin etmək üçün alınan vergi idi, yazır ki. Doğrudur. Alafın mənasını da deyə bilərsiniz uşaqlar. Qida yem mənasında işlənir, bəli. 1699-cu, 1702-ci ildə, həminə istəyirəm sən cavab verəsən buna. 1699-1702-ci ildə Səfəvi dövlətində siyahıya alma keçirilmişdir. Doğrudur, yanlış. Doğru. Bəs hansı hökmdar keçirmişdi siyahıya almanı? Hüseyin. Bəli, Şah Sultan Hüseyin. Deməli, bu ifadə də doğrudur. Məmə, niyə iki dənə tütulu var? Səfəvilər, biz Səfəvi hökmdarlarını Şah titulu ilə daha çox qeyd edirik, düz deyirsən. Amma Hüseyinin adında həm də Sultan titulunu da görürük. Bu titulu da Sultan titulunu qəbul etmişdi. Yəni, belə deyək də, ümumiyyətlə biz indi o həmin titullar barədə əvvəlki dərsdə danışmışdıq. Əslində, Sultan titulunun kimlərə verildiyini öyrəndik əvvəlki mövzudan. Mahaldan sonrakinə. Hətta bəli, nisbətən aşağı bir rütbə. Yəni, bu Səfəvi dövləti üçün keçərli idi. Amma digər dövlətlərdə, Osmanlılarda məsələn, Sultan rütbəsi necə rütbə hesab olunur? Təbii ki, dövləti idarə etmə böyük rütbə idi və Sultan Hüseyin də həmin rütbəni qəbul etməklə, əslində, belə deyək də, həmin dövlətlərin liderləri ilə bərabər səviyyədə olduğunu göstərmək istəyirdi.
Mətni sualımız belədir. Uzun Həsən xəzinəni doldurmaq üçün sənətkar və tacirlər üzərinə qoyulan vergiləri artırmışdı. Yanlış. Yanlışdı. Yanlış. Əslində o nə edəmişdi? Qanunnaməsində. Azaltmışdı bəli vergiləri. Mən bu ifadə yanlışdır. Qeysəriyyə bazarı deyir Təbrizdə Qazan xanın əmri ilə yanlış. Həsənin. Deməli bu ifadə yanlışdır. Qopçur vergisi Qazan xan tərəfindən ləğv edilib. Doğru. Doğru. Doğru, bəli. Qopçur, qopçur hansı vergi oldu uşaqlar? Can. Əvvəlcə maldarlardan aldı. Köçəri maldarlardan aldı. Daha sonra can vergisi çevrildi. Daha sonra can vergisindən çevrildi. Deməli, doğrudur. Mal cəhət 15-ci əsrdə meydana çıxan vergidir. Yanlış. Səhv yoxsa. Yanlışdırsa onda hansı dövrdə meydana çıxıb? Soruşuram sizdən. Mal cəhət. Mal cəhət, Bəhrə, Çoban bəyi, nə vaxt oxuduq bunu? Mal cəhəti, Bəhrəni, Çoban bəyini. Elə hansı dövrün vergilər sırasında oxuduq uşaqlar? Ağqoyunlu, Qaraqoyunlu dövründə toplanan vergilər deyildi mi bunlar? 15-ci əsr. Deməli, 15-ci əsrə düşür. Burada səhv yoxdur, doğrudur. Deməli, 15 sualdan neçəsini doğru cavablandırmışıq? 13-ünü doğru cavablandırmışıq. Çox sağ olun deyirəm sizə. Təşəkkür edirəm. Tapşırıqları deməli işlədik uşaqlar.